İlk mənbələr, o cümlədən erməni mənbələri təsdiq edir ki, İrəvan şəhərində oturaq erməni əhalisi yaşamayıb. Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru Yaqub Mahmudov İrəvan xanlığının tarixinə dair 4 adda broşürün təqdimat mərasimində belə deyib. Bildirib ki, ermənilər nəinki Cənubi Qafqazın, hətta Asiya qitəsinin yerli əhalisi deyirlər. Ermənilər bura Pyotrun göstərişindən sonra Türkmənçay və Ədirnə müqavirləri 1828-29-cu illər müqavirlərinə əsasən köçürülüb gətirilmə etnosudur. Bunlar Cənubi Qafqazın aborigin əhalisi deyil. Bunlar bura Çar Rusiyası köçürüb gətirib və bütün bu qanlı tarixdə onların köçürülməsi ilə başlayıb. Köçürüldükdən sonra silahlandırıblar, Azərbaycan xalqını yurt yuvasına didərgin salıblar, soyqırımları həyata keçiriblər və bizim tarixçilərimiz isə Sovet dövründə həmən bu balaca Rusiyaya qatılmış Şimali Azərbaycanın tarixini Azərbaycan tarixi kimi təqdim ediblər. İrəvan xanlığı silsiləsindən olan tədqiqat əsərləri Prezident İlham Əliyevin təşəbbüsü ilə yazılıb. Layihə rəhbəri, Tarix İnstitutunun direktoru Yaqub Mahmudov deyir ki, yeni nəşrlər ermənilərə, onların havadarlarına və bütövlükdə beynəlxalq ictimaiyyətə ciddi mesajdır. Bu şeyləri biz dünyaya bildirməklə demək istəyirik. Ermənilər özlərini mədəni xalq kimi göstərir, bizi vandal kimi göstərirlər. Biz də demək istəyirik ki, bəs hanı Sərdarabad qalası? Hanı qədim İrəvan şəhəri? Hanı orada bizim 300-dən çox məscidimiz olub? Birisi də qalmayıb. Hanı İrəvan şəhərindəki məscidlər? Axı orada sizin heç bir abidəniz yox idi. Biz bax, məna bundan ibarət. 17-ci əsrdə İrəvan şəhərinə səyahət etmiş türk səyyahı səyahətnaməsində və fransız səyyahı Parisdən İsfahana səyahət əsərində bu torpaqların əhalisinin əksəriyyətinin Azərbaycan türkləri olduğunu qeyd ediblər. 16-cı əsrdə Osmanlı yürüşləri zamanı sultanın katibi olmuş İbrahim Rəhimzadə İrəvanı Azərbaycan mülkünün gözü adlandırıb. Ermənilər uzun müddətdir ki, cəhd-cəhdlə sübut etməyə çalışırlar ki, İrəvan xanlığı əhalisi onlar olmuşlar, aborigen əhalisi olmuşlar. Lakin biz bu kitabda faktlara əsaslanaraq, arxiv məlumatlarına, səyyahların məlumatlarına əsaslanaraq sübut etməyə çalışdıq ki, bu heç də belə deyildir. Qərib öz gözləri ilə görmüş xarici, fransız, ingilis, alman səyyahları, Kasper Schlinger olsun, Druvil olsun, Moni olsun, Klerak olsun, German Gildenstein, bunların hamısı sübut edir ki, bir mənalı olaraq Azərbaycan türklərindən ibarətdir. Ermənilərin faizə çox düz olmuşdur. Broşurların biri erməni vandallarının yox etdiyi İrəvan qalaları adlanır. Biz burada bütün İrəvan ərazisində, İrəvan bölgəsində, o cümlədən Sursət bölgəsində mövcud olmuş bütün Azərbaycan qalalarını təqdim etmişik. O cümlədən Rusiya işğalçılarına qarşı mübarizədə mühüm rol oynayan Sərdarabad və İrəvan qalalarının həm də böyük foto şəkillərlə, maraqlı, zəngin şəkillə, illüstrasiyalarla təqdim etmişik. İlkin qaynaqlara, o cümlədən Xristian və erməni mənbələrinə də əsaslanaraq bunları vermişik və onlar sübut eləyir ki, bu ərazidəki bütün tarixi memarlıq abidələri, o cümlədən qalalar hamısı Azərbaycan xalqına məxsusdur. Kitablar Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyələşdirdiyi İrəvan xanlığının tarixinə dair 4 adda broşürün nəşr olunması layihəsi çərçivəsində Azərbaycan və rus dilində işıq üzü görüb. Yaqut Tapdıq qızı, Ülviyyə Sabir qızı, Cavid Qədirli, CBC.